Salam dəyərli izləyicilər. İki gün öncə anons vermişdim Facebook səhifəmdə, öz profilimdə ki, mövzu ekranda var. Bəylər Əyubovun kurasiyasına sığınan məmurlar ən talancıları, ən təhlükəli və zalimlarıdır. Demək, bu məsələ bir neçə hissədən ibarət oldu. Harca 7 hissə danışmışdım mən. Məsələ necə başlamışdı? Bizə daxil olan bir şikayət vardı. Mənə şəxsən şikayət etmişlər ki, demək ki, Azfen şirkətinin firmasının Arif Qasımov şikayət etmişdi. Şikayətçi demək, Azfen şirkəti bir neçə sahibkara bir neçə milyon dolar manat civarında pul atmışdı, mənimsəmişdi. Belə bir məsələ var idi. Bilən bilir. Danışmışam, YouTube kanallarında da var, Facebook'da. Mən özüm öz səhifəmdə, Facebook profilimdə bir neçə dəfə hissə danışmışdım. Məsələ bununla başladı. Vaqif Əliyevin tənqid etdik. Bəlkə düzəlsin. Nəsə şikayəti həll eləsin. Onun Külevi terminalından nə qədər oğurluq, deyək ki, petrol çıxartmaqları, satmaqları, Azərbaycan vətəndaşları necə incitmələri, işdə necə oyun oynayıb, oyunbazlıq edib onların İşdən qovurlar, bəzən Gürcistanda polis çağırıb şərlib tuturmaq istəyirdilər. Onun Vaqif Əliyevin gülənçi olduğu, oğlunun 28 milyon dollar pul bankda, İsveçrə bankında bloklanması. Bunlardan danışmayacağım, artıq bunu bir nesilə danışmışam. Demək ki, dostlar, tanışlar mənə deyir ki, Əfqan, bu sahəyə toxunma, bu insanları tənqid etmə. Bunlar çox təhlükəli insanlardır, bunlar killerdi, bunlar nə bilim terroristdi. Dostlarımızın, tanışlarımızın bizə dediyi ki, Bəylər Əyubovun kurasiyasında, ətrafında olan komandasından insanlara toxunma, məmurlara. Bunlar killerlərdi, terroristlərdi. Sən bunu üstündən keç. Nəysə, amma mən bir şey deyirəm ki, əgər biz xalqımız üçün, insanlarımız, vətəndaşlarımız üçün çalışırıqsa, biz təhlükəli olan insan məmurların üstünə belə deyək, tənqid etmirik, əksinə fağırın sakiti varsa, onları tənqid ediriksə, bu düz gəlmir. Yəni, əslində, biz dediyimiz kimi nə ölümlə, nə artıq bunu şablon sözlər olur. Heç bir şeydən çəkinəcəyimiz yoxdur. Əsas odur ki, insanların şikayətləri təmin olunsun, insanların problemləri yerində olsun. Nəysə, mən bugün Bəylər Əyubovun kurasiyasında olan insanlar, məmurlardan danışacağım. Rövnəq Abdullayev. Siz hamınız bilirsiniz, bu kimdir? Rövnəq Abdullayev oğlunun 2 milyon dollarlıq manatlıq sadilə gündəmə gəlmişdi. Erməni kilsələri ilə filanla nefti somurmaqla küləyə sovururlar. Hara xərcdilər, nəyinlər, bunu da artıq bəs qədər məlumat var. Ceyhun Xanlar Vəliyev, hərbi prokuror. Demək ki, Xanlar Vəliyev əsasən deyək ki, indi Google-da, Facebook-da, internetdə çox məlumatlar ola bilər bu haqda. Amma ən əsasını deyəcəm, uzun danışsam bunların haqqında kitabları, bunların dosyaları çox qalındır, çox danışmayacağım. Xanlar Vəliyev, hərbi prokuror, Bəylər Əyubovun kurasiyasındadır. Əsasən də tərtər hərbi hadisələri ilə böyük sensasiya və böyük problemlər buradan başladı. Yəni, günahsız hərbi hissələrdə, hərbidə baş verən, bilirsiniz qalmaqalları, günahsız insanları zor gücünə, işgəncələrlə yüklədilər, ölənlər oldu həbsxanada, indi də əziyyət çəkənlər var, prezident administrasiyasının qarşısında valideynlər, ailələri etiraz aksiyalarda hər dəfə çıxırdılar, hər həftə çıxırdılar, etiraz edirdilər. Orada günahlı insanları, cinayətkarlar gizlədildi bəzən, orada Xanlar Vəliyev öz komandası ilə bu işi tamam fərqli bir yerə yönəltdilər. İnsanlar, dediyim kimi, günahsız insanları, bu haqda bizim dostumuz, yaxınımız, hər kəsin sevimlisi olan Oqtay Gülaliyev, Allah onun kömək olsun, Allah onun şəfasını versin. Bəndənin sifarişi ilə, bəndənin, belə deyək, marağı ilə yarandığı təhlükəni Allah qorusun, Allah onu problemi həll etsin bir dəfəlik. Oqtay Gülaliyev qardaşımız bu işi çox ictimailəşdirdi, çox işıqlandırdı tərtər məsələlərin. Hamı da hər kəs deyirdi ki, bu təhlükəli bir məqamdır, təhlükəli bir mövzudur, bura girmək olmaz filan. İnsan təhlükəli məqamlara girməlidir əslində.
Yəni asfalt yolda getmək nə var ki? Əsasən də dediyimiz kimi xalqımızın, insanlarımızın marağı naminə, istəyi naminə işgəncələr, repressiyaların olmasın deyə təhlükəli nə olur olsun o insanlar var ki, hüquq müdafiəçiləri, jurnalistlər var ki, bu təhlükəli götürüb üstünə. Nəysə. Dediğim gibi Xanlar Vəliyev öz komandasıyla tərtər məsələlərini o kadar günahlar, cinayetler ettiler ki, günahlı insanları vəziyyətdən çıxartdılar, günahsızların üstüne yüklədilər, istintak materiallarında insanlar var dedi ki, bizə tapançayla hədə qorxu gəldilər, ailələrimizlə digər. Xanlar Vəliyev budur. Bəylər Əyəbovun kurasiyasında olan. Ceyhun Həsənov, Ədliyyə Nazirinin müavini, Penitensiyar Xidmətin rəisi Ceyhun Həsənov deyəndə artıq hər kəs bilir, bunu açıqlamağa mən bizə ehtiyac olmamalı əslində. Mən özüm də həbsdən çıxdığım siyasi məhbus həyatından bitirib həbsdən çıxdığım vaxtda 7 video materialım, çıxışım olmuşdu. Ceyhun, demək ki, Ədliyyə Nazirinin Ceyhun Həsənovun məhkəmə və həbsxanalar biznesi. Orada həbsxanada gedən rüşvətxorluq haqqında konkret yazmışdım. İstər qapıdan içəri keçincə, yerlərin qiyməti, karşısın qiyməti, nə bilim, nəyin görüşün, hər bir şeyin qiyməti var idi, onu demişdim. Sonra ikinci hissədə dustaqların necə məhkumların yeməkləri oğurlanır, demək ki, həbsxananın cəza çəkmə müəssisələrinin həyətində yeməkxanalar falan, hamısını orada qeyd etmişdim. Video çıxışlarımı bu yayımın altından paylaşacağım. Tubzon haqqında orada gedən vahimə, Tubzon vahiməsi, sonra Gestapo'ya çevrilən həbsxanalar, sentralda açılan bazar, bu mövzuda, demək Ceyhun Həsənov deyəndə hər kəs bilir. Ceyhun Həsənov kimdir, nə işlərlə məşğuldur, necə? Rövşən Rzayev, Göygölün keçmiş deputatı, Qaçqın.com deyilən, Qaçqın.com'un qısa deyək, sədri. Qaçqın.com'un sədri, yəni bu haqda heç məncə çox danışmağa ehtiyac yoxdur. Bütün qaçqınlarımız bilir ki, məsələ nədir? Ev növbəsində 20 illərdir ev gözləyənlər var, amma Qaçqın.com'da öz yaxınlarına, qohumlarına, dostlarına evləri paylayırdılar, verirdilər və digər, uzun danışmaq istəmirəm, digər məsələlər var. Onu Qaçqın.com'un sədri Rövşən Rzayev deyəndə artıq hər kəs bilir məsələ nədir, kimdir o. Əhəd Abiyev, 3 dəfə deputat, demək Masallı rayonundan olub deputat, indi hal-hazırda Daşkəsənin icra hakimiyyətinin başçısıdır. Kimin göstərişi ilə, hər kəs bunu da bilir, kimin komandasında olduğu bosunun, şefinin göstərişi ilə, demək ki, Daşkəsən dağlarında çıxan qiymətli əlvan metallar, filiz hara gedir, hardan necə daşınır, Qaradağda açılan zavod, zavodda necə çınqıl filan zavodunda sağa sola xərclənir, düzəldilir, satılır. Əlağa Hüseynov, Salyanın deputatı. 1998-2009-cu illərdə Azərbaycan hərbi komissarı olub. Yenə də bunlar haqqında, hər biri haqqında mən geniş bir yer alacaq, geniş bir mövzuda danışacağım. Amma bu gün onları geniş danışsam, bir neçə, komandanın bir neçə üzvünü artıq vaxt çatmaz. Arif Seyidov, Göygölün icra hakimiyyətinin başçısı. O günlərdə də belə deyək, seçki ərəfəsində gedib çəkiliş olmuşdu. Sevinç Sadıqova da getdi, Azər TV-yə çəkiliş etdi, Gülnaz Qəmbər xanımla birlikdə. Orada çəkiliş olanda, demək, Zurnabad kəndi var orada. O kəndin sakinləri xahişlə aparmışlar ki, bizim kəndi çəkin. Bu vaxtda da ətraflı danışacağım. 21-ci əsrdə hansısa bir kənddə, Göygöl kimi rayonun kəndində işıq dirəkləri, su, qaz falan yoxdur, yol bərbaddır. O kəndin insanları meşələrdən odunu, çaydan suyu, içməli su evlərinə at eşşəklə, üzr istəyirəm, daşıyıb gətirirlər. Bu haqda geniş danışacağım, ətraflı digər, başqa bir canlı yayında. Adil Vəliyev, Sabunçu rayon icra hakimiyyətinin başçısı. Hər kəs bilir, Bakı, demək ki, Bakıda ən çox şikayət olunan rayonlardan biri Sabunçu rayonudur, Adil Vəliyevdir. Mən onun haqqında video reportajlarım da olmuşdu. Adil Vəliyevin demək Seat, Volkswagen, Audi və Porsche'nin Azərbaycanda rəsmi distribüteridir. Aqat Şadlıq Sarayı, Sarı Gəlin Şadlıq Sarayı Bakıxanov qəsəbəsində və Qarayev metrosu yaxınlığında. Və hətta bir dəfə hansısa bir müddətdə var saytlar yazmışdı ki, demək Adil Vəliyevin oğlu hansısa bir razborkada
silahdan istifadə etmişdi və atası Adil Vəliyev bunu ötbasit etmək üçün, bu işi bağlamaq üçün yuxarı orqanlara xahiş, minnət bir neçə tərəfdən çıxmışdı. Bu haqdan da geniş söhbətimiz olacaq, müzakirəmiz, çıxışlarımız olacaq. Və Zakir Fərəcov, hər kəs bu adamı yaxşı tanıyır. Zakir Fərəcov Abşeron rayon icra hakimiyyətinin başçısı olub, Sumqayıdın bələdiyyə sədri olub. Bələdiyyə sədri olduğu vaxtlarda torpaq problemləri o qədər olub ki, indi üstünə neçə illər keçməsinə baxmayaraq, bu hələ qalmaqal yerindədir, qalıb, bu məsələ həll olunmaz qalıb. Sumqayıd cəmatından soruşsan ki, Zakir Fərəcov deyəndə, o bir Hind filmi var, Qabbar Singh, Qisas və Qanun filmində və bir sanki bir cin şeytan kimi bir belə bir səslənir. Zakir Fərəcov belə bir imic yaradıb orada. Və ona da deyim ki, Zakir Fərəcov saray bələdiyyəsinin xanımın və özü həyat yoldaşının evində güllələnib və başları kəsilmiş tapılması. Bütün mətbuat yazırdı bu günahı Zakir Fərəcovun üzərində göstərişi ilə, güya ki, qətil sifariş ilə həll olunub, yerinə yetirilib, öldürülüb, suiqəst. Bütün mətbuat yazsa da bunu heç kim heç nə deyə bilmədi. Ən azından Zakir Fərəcovun kurasiyasında hələ, yəni Bəylər Əyəbovun kurasiyasında olanlar və onların da öz kurasiyası var. Zakir Fərəcov təqdimatını verdiyi, ölkə rəhbərinə təqdimatını verdiyi Aqil Nəzərli, Laçın rayon icra hakimiyyətinin başçısı. Baxmayaraq ki, Aqil Nəzərli o şəhər Laçın cəmatına nə qədər qanut durur, faktlar var, bütün internet kanalları, səhifələr hamısı atmışdı, YouTube-da da var, Facebook-da da var. Aqil Nəzərli hətta bir nəfəri şərləyib həbs etdirmişdi, o Müqabil Baxışov Laçın sakini Ağcabəndə yaşayır. Millətcə kürddür, amma bizim Azərbaycanda millət söhbəti ola bilməz. Çünki Azərbaycanda Talış var, Kürd var, Laz var, hər bir vətəndaş ola bilər, hər bir millətdən ola bilər. Əsas odur ki, Azərbaycan Respublikasının vətəndaşlarıdır. Demək biz qardaşıq, doğmayıq. Demək ki, o ya həmin insan Müqabil Baxışov yazmışdı ki, Aqil Nəzərli qaynatası erməniyə işləyib. Fakt 2000-ci ildə Daxili İşlər Nazirliyinin, keçmiş MT-nin və Baş Prokurorluğun birgə bəyanatı var idi. Vətənə xəyanət də ittiham olunmuşdu, həbs olunmuşdu. Sonra dedilər ki, yazıldı ki, hər tərəfdə mətbuatda ki, Zakir Fərəcov generala MT-ndə bir furaşka formasında villa hədiyə edib. Nəsə belə bir onu çıxartdılar, gizlətdilər. Həmin qaynana ana nənəsi erməni olduğunu da iddia edirdi Müqabil Baxışov, Aqil Nəzərlinin. Və onun üstündə Aqil Nəzərli Müqabil Baxışovu həbs etdirdi. Həbs etdirdi və bu yaxınlarda həmin Müqabil Baxışov Aqil Nəzərli ilə nəsə problem olmuşdu, iş istəyirdi, gedmişdi icra hakimiyyətinin binasına Aqil Nəzərli ki, mənə şikayətimə bax, iş ver mənə. Aqil Nəzərli, yoxsa intihar edəcəm. Aqil Nəzərli demişdi, nə istəyirsən, ged et və dekabrın 6-sında həmin Müqabil Baxışov intihar etdi. Laçın cəmatı kütləvi formada hətta prezident aparatına qədər şikayət edirlər ki, ölkə rəhbəri bunu bizim deyək ki, əlimizdən al, bizi bunun əlindən al, bunu bizi bunun bəlasından qurtar. Hətta Aqil Nəzərli Laçın cəmatını prezident aparatına qədər gətirib çıxartdı. İradə Gülməmmədova, Zakir Fərəcovun kurasiyasında onun dostu, onun işçisi, kadrı İradə Gülməmmədova, hər kəs bu xanımı yaxşı tanıyır. Abşeronda şəhid ailəsi bilmir, evini sökdürürdü, istədiyi məbləğ çatmayanda YouTube kanallarında var, Facebook səhifələrində, Google-da hər yerdə var, saytlarda gedmiş ki, bu adam, bu xanım yolları necə pulların xəriz 5 dəfə yol pul ayrılıb, necə yiyib onu mənimsəyib, prezidentə qarşı necə çıxır, necə onun göstərişlərini yerinə yetirmir və insanlarda nə qədər problem yaratmışdı. Mən baxdım YouTube-da, baxmağına qalan bezdim, yoruldum, çünki İnsanlar var idi, intihar etmək istəyirdi, özünü yandıran, özünü asmaq istəyən asanlar da var idi. Hətta orada bir ki, mən özüm kimsə dediyinə görə yox, faktlara əsaslanıram. Demək, İradə Gülməmmədova haqqında onun əmlakı açılanmışdı. Yəni, bunlar haqqında tək-tək fərd-fərd danışmaq uzun çəkər deyə. Mən onlar üçün yer ayırmışdım, danışmışam, bundan sonra danışacağım inşallah. Dediyim kimi, indi Arif Qasımovu, Vaqif Əliyev Sokarla olan problemi indi şikayətçilərin özünü sıxışdırırlar ki, məhkəmə, Ağır Cinayətlər Məhkəməsi Bakıda. Demək, sıxışdırmağa çalışır ki, hələ bu iş bitsin, sizin özünüzü məhkəmə verəcək, sizin özünüzü hələ bilmək olmaz nədir, nə filandır. Yəni, bu qruplaşma qruplar əksinə insanlar qruplaşır, insanlar topalaşır, məmurlar olsun, topalaşıb əlbir olub xeyir işlər görmək
Nəsə insanlara xidmət etmək üçün toplaşmaq lazımdır. Yoxsa qruplaşmalar yaradıb, hərəsi bir tərəfdə öz gücünü göstərir, hakimiyyət dairələrində bu qrup o qrupa qarşı çıxır, o qruplaşma bu qruplaşmanın ayağının altına işir, vurur, nəticədə bazarlar yanır, qalır, nəticədə insanlar əziyyət çəkir, vətəndaşlar problem yaranır. Və keçən çıxışımda danışmışdım ki, bəylər Eyyubova müraciət etdim ki, siz bu komandanın, bu qrupun, bu insanların da axsaqqalısınız, böyüksünüz. Böyük də axsaqqal da öz ətrafında olanlar insanlara çalışır, axsaqqal yana məsləhətlər verir və işi qalmaqalı yoluna qoyur, problemləri həll etməyə çalışır. Sizin sahənizdə, sizin qrupunuzda olan, sizin komandanızda olan Sokar, Rövnəq Abdullayev və Vaqif Əliyev kimlər bu insanların problemini həll etsin. Siz əgər problemlə maraqlanmadınızsa hətta, demək, yəni ya vaxt söz keçirə bilmədinizsə, demək mən keçən dəfə demişdim ki, insan əgər ağsaqqal söz keçirə bilmirsə, iş həll edə bilmirsə, ağsaqqalını itirir. Yəni mən də artıq onu məcburən ifşa edib tənqid etmək zorunda, məcburiyyətinə qalacağıq. Və dediyim kimi də artıq tənqidlərə başladıq. Sizin komandanızda, kurasiyanızda olan insanların dedim kimlərdir, digərləri də var, növbəti video yayımlarda, çıxışlarda deyəcəm. Ayrı-ayrılıqda onların bir-bir nə işlərə məşğul olduqları, harada nə etdiklərini mən ictimailəşdirəcəm və efirlərdən səsləndirəcəm. İstər şərləyib həbs etdirin, istər küçələrdə mənə deyildi kimi Əfqan mənə dostlar, tanışlar deyir. Bunlar bütün dünya mafiyasına, teröristlərinə, nə bilim, filan-filan pullar verirlər. Pullar, burada da baxıram ki, yazanlar da var ki, rəy yerində ki, Əfqan, PKK-ya filana nə isə. Bu işlər çox uzundur, çox vaxt aparıb, vaxt aparacaq. Amma yenə də biz yorulmayacaq, bezməyəcək, usanmayacaq, yəni yolumuzu davam etdirəcək, tənqidlərimizi, ifşalarımızı. Dediyim kimi, mənə deyirlər ki, bu adam killerdi, bunların ətrafında olanlar killerdi, qatillər filan. Olsun, onsuz da az mətbuat nümayəndələri öldürülmüyüb, az siyasi, az insanlar öldürülmür, öldürülməyəcək, haqq yolunda gedənləri susturmaq üçün, yoldan çəkildirmək üçün hər şey ola bilər və bu cür insanlar da, cəsur insanlar da, fədakar insanlar da bu problemlərdən yorulmayacaq, qorxmayacaq. Mən yayımı burada bitirirəm. Hələlik təşəkkür edirəm sizlərə. Vaxtınızı da aldım. Amma bu bizim ölkəmizin talihidir. Ölkəmizin problemi bu qədər problem olduğu halda, vətəndaşların problemlə vaxtında bu insanlar qruplaşma yaradır və ölkənin büdcənin, xalqın pulunu talayırlar, sağa-sola uğurlayırlar, götürürlər. Və danışmaq istəyənin səsini boğurlar, danışmaq istəyəni həbs etdirirlər, danışmaq istəyəni hərəsini bir yolla susdururlar. Yəni fikir və söz azadlığını 47-ci maddə konstitusiyasına boğurlar və biz imkan verməyəcək. Nə qədər canımız da sağdır, biz çalışdığımız qədər belə bir insanlar, talansız insanları ifşa edəcək. Təşəkkür edirəm bir daha. Sağ olun, növbəti çıxışda görüşənədək.